Hər şey bu çörək üstü olmuşdu. Ay soy, hə. Bu çörəkdən qarnımızda da var. Səndən çörək kəsək. Ay kəsək. Nə vaxt nə çətinliyin olsa, mənə də yaxşı. Ay sən sağlamma bəsdir. Sağlam İlk dəfə də apardığım yardımdan bir tikə yeyirəm. Hə, sağ ol. 100 200 Sən neynirsən? Sən də 300. neynirsən qara? Bu əllə çəkilsə görürsün. 400 Ha, bu görürsün. 500 nənə gəl. al. Sağ ol. Çox sağ ol. Gəlin, gəlin. Aleyküm salam. Xoş gəlmisiniz. Allah sağlığınıza yetsin, köməyinizə yetsin. Gəl bir qucaqlaşaq. Çox sağ olun. Sağ ol. Sağ qurban olum be. Allah xeyir versin. Allah ölənlərinə rəhmət eləsin, sənin bütün hamısına. Qalanların da Allah canını sağ eləsin. Atan anan durursa Allah canını sağ eləsin. Sənin üstündən onlara əks eləməsin. Rəhmətə gedirsə Allah rəhmət eləsin, yerin ondan da olsun. Allah sənin də qazancını həmişə Allah Taala bol eləsin. Bol eləsin, artırlamasını eləsin. Birinci də ən çox mən sənin canın sağlığını istəyirəm. Ürəyin sən Bax, bax, bu rahat canın oldu. sağlam olsun. Sən kimə belə məni bilsən nətər, evi məni 100 il yaşatdın. Yaşadım Quranda. Qəlb sındırmağa nə var? Qəlb qazanmaq lazım. Əsas Mən onun dalıncan getdim qapıya qədər. Orada görküsü. Dedim aynı onu qaça dedi yox. Qapının ağzına qədər mən onu yola saldım. Orada görküsü, şey də bildilər.